Bu bədnam yer ən ağlasılmaz yerlərdən biridir. Bu, Adolf Hitlerin gözləridir. 1889-cu ilin aprel ayının 20-si dünyaya gəlmiş Adolf Hitler 1933-cü ildə Almanya kansleri seçildi və növbəti il özünə Führer titulunu götürdü. Avstraliyada dünyaya gələn Adolf uşaq ikən bir neçə dəfə yerdən yerə köçür. Güman edilir ki, onda yəhudilərə hədsiz nifrət Linz məktəbində sıralarında filosof Ludwig Wittgenstein də olduğu yəhudi şagirdlərlə təmaslarından qaynaqlanır. Bu nifrət sonradan onun siyasi doktrinasının təməlinə çevrilir. Almaniyanı dəlicəsinə sevən Hitler nəhayət 1932-ci ildə Almaniya vətəndaşı olur və Almaniyanın Milli Sosialist Fəhlə Partiyası Nasist Partiyasının liderliyini aparan yola qədəm qoyur. Sözsüz ki, natiqlik və əqidəsini təbliğ etmək qabiliyyəti onun hakimiyyətə gəlməsində başlıca rol oynayır. 1936-cı ildə Hitler Rheinland-da hərbisizləşdirilmiş zonaya nəzarəti bərpa etməyə müvəffəq olur. Britaniya və Fransanın buna müqavimət göstərmədiyini görən Hitler 1938-ci ildə Avstriyaya daxil olur və növbəti il Polşanı işğal edir. 1939-cu ilin sentyabrın 3-də 2-ci Dünya Müharibəsi başlanandan 1945-ci ildə Almaniyanın məğlubiyyətinə dək Hitler və onun SS-çiləri sistematik şəkildə 14 milyon insanı qətlə yetirir. Qətlə yetirilənlərin 6 milyonu yəhudilər olur. Auschwitz kimi məhv düşərgələrində öldürülənlər arasında palyaq, qaraçı, homoseksual, müqavimət qruplarının üzvləri, siyasi rəqiblər və ruhi xəstələr də olur. Hitler özü heç zaman nə əsir düşərgələrini ziyarət edib, nə də ictimaiyyət qarşısında bu barədə danışıb. Süqut qaçılmaz olanda o və onun yeni xanımı Eva Braun Berlindəki bunkerlərində özlərinə qəsd edir. Onların cəld kriminasiya edilməsi, cəsədlərin alimlər tərəfindən tədqiq edilməsini qeyri-mümkün edir. Beləliklə də bu beynin dünyanın ən bədbəxt yerlərindən biri olmasının sirri açılmaz qalır. Vaşinqtondan Bəxtiyar Zamanov, Amerikanın səsi.